Ermənistanlı Rusiyalı media maqnatı News Media Holdingin təsisçisi Aram Qabreliyanov Ermənistan baş naziri Nikol Paşinyanın arvadı Anna Akopyanın Kiyev səfəri ilə bağlı şok edici məlumatlar açıqlayıb. Bu barədə Qabreliyanov Facebook hesabında paylaşım edib. Bütün gün Anna Akopianun Kiyevə getməsinin və Pashinyanın qərb mediasına verdiyi axmaq müsahibələrdən tutmuş son 2 həftədə yersiz hərəkətlərinin səbəbini öyrənməyə çalışdım. Pashinyan heç kimə, hətta yaxın çevrəsinə də etibar etmir. Necə deyirlər, hər səhər və günortaya qədər laqeytdik və az qala paranoya vəziyyətində olur. Günorta saat 2-dən sonra özünə gəlir deyən Gabrielyanov bildirib ki, Kiyevdə Anna Akopian 40 dəqiqə müddətində yoxa çıxıb. Onu Ukrayna Milli Təhlükəsizlik Xidmətinin maşını götür türüb və 40 dəqiqədən sonra otelə qaytarıb. Heç kim onun həmin müddətdə harda olması və kiminlə görüşdüyünü bilmir. Kiyev təsadüfi seçilməmişdi, çünki rus xüsusi xidmət orqanlarının orada fəaliyyəti çox çətindi. Paşinyanın oğlu da Kanada'ya gedib deyə Papriyanov bildirib, o qeyd eliyib ki, Paşinyanın 2 variantı var. Ya parlamenti çağıırıb kollektiv təhlükəsizlik müqaviləsi təşkilatından çıxdığını elan etməli və Rusiya hərbi bazasının Ermənistandan çıxmasını tələb etməlidir, paralel olaraq Amerikalılara Ermənistanda baza yaratmağı təklif etməlidir. İkinci variant isə qaçmaqdır. Həm birinci, həm də ikinci variantla bağlı Anna Akopyanı təlimatlar almaq və onları ərinə çatdırmaq üçün göndəriblər. Hər halda Nikol hakimiyyətini saxlamaq üçün Milləti dağantının astanasına qoyub Paşinyan 3-50 oynayır. Amerikalılarla və Türklərlə çox güman ki, saatlarla olmasa da günlərlə geri sayım başlayıb. Statın sonu